Bal arısı mükəmməl bir dizayna malikdir və istehsal etdikləri bal şəfa qaynağıdır. Bu mükəmməl yaradılış uca yaradanın bir əsəridir. Bal arısı haqqında Quranda belə bir surə var. Nəhl, yəni bal arısı surəsi. Uca Allah belə buyurur. Rəbbin bal arısına belə vəhiy təlqin etdi. Dağlarda, ağaclarda və insanların qurduqları çardaqlarda, evlərin damında, üzümlüklərdə özünə evlər tik, pətəklər sal. Sonra bütün meyvələrdən ye və Rəbbinin sənə göstərdiyi yolla rahat, asanlıqla get və ya Rəbbinin yollarını itayətlə tut. O arıların qarınlarından insanlar üçün şəfa olan müxtəlif rəngli, ağ, sarı, qırmızı bal çıxar. Şübhəsiz ki, bunda düşünüb dərk edənlər üçün bir ibrət vardır. Nəhl surəsi 68-69-cu ayələr. Bal arısı pərdəqanadlılar dəstəsinin əsl arılar fəsiləsinə aid həşərat növüdür. Bal arısı koloniyası ana, işçi və erkək arıdan ibarətdir. İşçi arının ömrü qışlama vaxtı 6 ay, yaz və yay aylarında isə 40-50 gün olur. Ana arı 16, işçi arı 21, erkək arı isə 24 günə yetkin fərdə çevrilir. Hansı arı ailəsinin işçi qüvvəsi çoxdursa, təbiətin gəlişindən asılı olaraq həmin ailə 10-40 kiloqram təmiz bal toplaya bilir. Onlar 3 kilometr dairəsində yaxşı məhsul toplaya bilirlər. Bir arı uzaq məsafədə nektarlı bitki tapsa, qayıdıb o biri arılara da xəbər verir. Sonra bütün arılar həmin yerə uçurlar. Arılar həm harda yaxşı yem olarsa, onu hiss edirlər, həm də onlara qulluq edən insanı tanıyırlar. Arılar çox sədaqətli olurlar. Bal arısı koloniyalarında da kimyəvi maddələr yolu ilə qidanın qaynağını göstərmə və təhlükəni xəbər vermə davranışları müşahidə olunur. Bundan başqa ana arının genetik proqramına kodlanmış informasiya ilə sintezlənən bəzi xüsusi kimyəvi maddələr də mövcuddur. Bu qoxular vasitəsilə işçi arıların yumurtalıqlarının böyüməsinə mane olur. Törəmə qabiliyyəti olmayan bu işçilərə sadəcə pətəyin içində və xaricindəki fəaliyyətləri yerinə yetirmə vəzifəsi verilmişdir. Arıların pətəklərini birləşdirmə bucaqlarını hesablayan bəzi elm adamları, arıların istifadə etdikləri iki bucağın ən mükəmməl uyğunluqdakı ölçülərdən 0,02 dərəcəlik bir sapma göstərdiyini hesablamışlar. Şotlandiyalı riyaziyyatçı Colin McLaurin isə bu izahlarla razılaşmayaraq təcrübəni təkrarlamışdır. Tapdığı nəticəyə görə Canning və qrupu loqaritm cədvəlində edilən kiçik bir səhv səbəbi ilə 0,02 dərəcəlik fərq meydana gətirəcək səhv hesabat aparıblarmış. Beləliklə, ən mükəmməl bucağı arıların doğru, elm adamlarının isə səhv olaraq hesabladıqları ortaya çıxmışdır. Onlara bu mükəmməlliyi verən uca yaradan həqiqətən də şükrə və tərifə layiqdir. Çiçək sahələri keyfiyyət cəhətdən müxtəlifdirlər. Buna görə də maksimum miqdarda nektar toplamağa istiqamətli hərəkət edən bir koloniyada hər bir çiçək sahəsinə neçə arının göndəriləcəyi, bu arıların orada nə qədər zaman sərf edəcəkləri kimi qərarların problem yaradacağı düşünülə bilər. Ancaq arıların olduqca səmərəli iş sistemi sayəsində belə bir problem yaranmadan işlər asanlıqla həll edilir. Bir pətəkdə olan arıların 5də biri nektar toplayan işçi arılardan ibarətdir. Bunların vəzifəsi çiçək sahələri ilə pətək arasında daim gəlib getmək və mümkün qədər çox miqdarda nektar yığmaqdır. İşçi arılar pətəyə qayıtdıqları zaman yüklərini pətəyə nəzarət edən və
yemləri tədarük edən arılardan birinə təhvil verirlər. Nektarı qəbul edən arılar da bunları pətəyin xanalarına yerləşdirirlər. Nektar daşıyıcı arı yoldaşlarının tapdığı çiçək sahələrinin özünün tapdığı çiçək sahəsinə nisbətən nə qədər məhsuldar olduğunu öyrənmək üçün yenə pətəkdəki yoldaşlarından faydalanır. Belə görünür ki, arı pətəyə gəldikdə yükünü təhvil verə biləcəyi, məşğul olmayan bir arı tapmaq üçün sərf etdiyi müddətə baxır. Əgər bu gözləmə müddəti çox uzun çəkərsə, nektar toplayıcı arı bunu öz çiçək sahəsinin yüksək keyfiyyətdə olmadığına, digər arıların çoxunun da müvəffəqiyyətli axtarışlarının etdiyinə bir işarə olaraq qəbul edir. Ancaq nektarını özündən təhvil alacaq çox sayda arı ilə qarşılaşsa, yükünün yaxşı keyfiyyətdə olması ehtimalı artır. Beləliklə, bu məlumatları istifadə edən arı çiçək sahəsinin daha çox zəhmətə dəyib-dəymədiyinə qərar verir. Əgər bu zəhmətə dəyərsə, digərlərinin özünü təqib etməsi üçün məşhur arı rəqsini edir. Bu rəqsin uzunluğu isə çiçək sahəsinin nə qədər məhsuldar olacağına işarə edir. Bir pətəyin arıları digər pətək arılarını ora buraxmırlar. Hər bir pətəyin qabağında keşikçi arılar var. Pətəyin içərisində müəyyən qruplar var ki, digər arıların çöldən gətirdikləri çinadanındakı şirəni və suyu, bəzən isə ayaqlarındakı çiçək tozunu yerbəyer etməklə məşğul olurlar. Su arıların inkişafında vacib rol oynayır. Qış aylarında arılar çölə çıxmırlar. Əgər bayırda 15 dərəcədən aşağı istilik olarsa, arılar heç vaxt çölə çıxmağa meyilli deyillər. Arılar arasında işsiz arı ola bilməz. Əgər xəstə arı olarsa, o artıq işə yaramadığı üçün onun qanadlarını yonub pətəkdən bayıra atırlar. Arıları bu cür mükəmməl yaradan uca Rəbbimiz onlara çiçəkdən nektar toplayıb bizlər üçün bal düzəltməyi əmr etmişdir. Möcüzə deyilmi ki, arı həndəsəni, loqaritmi və ölçüləri mükəmməl bilir. Arılara bu elmi verən Allah çox qüdrətlidir və hər şeyi biləndir. Sevgi və hörmətlə mən Yusif İsaq.